الله أعبد مخلصا له ديني. Cümə günü azan verilir. Bir tamamdan 10 dəqiqə qabaq, bir də 10 dəqiqə qalmış. İmam xutbə hazırlamışdan 10 dəqiqə qabaq. Cəmaət də əllərdə məscidə 2 azan verilir. Yox, bir azan verilir. Cəmaət də əllərə qaldı, elə ki imamın gələnə kimi 10 dəqiqə, 5 dəqiqə dua edir. Cümə günü. Cümə günü. Və azan veriləndə imam dərhal xutbəyə başlamır. Bir 10 dəqiqə gözləyir. Bismillah və elhamdülillah və salatu və salamu alə rasulillah mə bax. Əslində o formada olması özü əslində sünnəyə müxalifdir. Yəni imamın o cür etməsi əslində sünnəyə müxalifdir. Çünki cümə günü cümə azanı verilir imam minbərə çıxanda. Baxın ki, sual buna görə deyil. Bunu fayda üçün qeyd edirəm ki, əslində bu özü də sünnəyə müvafiq deyil. Amma qaldı ki, suala yəni dua etmək olar. Dua etmək olar, bəli. Dua etmək olar. Bu elə bil ki, nəyə oxşayır? O məscidlərdə ki, iki azan verilir. Birinci azan adətən imam minbərə qalxandan 10 dəqiqə qabaq, 5 dəqiqə qabaq. İndi məsciddə məsciddə fərq var da. Düzdür, verilir. Sonra da imam minbərə qalxanda ikinci azan verilir. Bu iki azan arasında indi kimlərsə cümənin ilk sünnətidir deyə qalxıb namaz qılır. Qılmayanlar da adətən nə edir? Ya gözləyir, ya da əl açıb dua edir. Olar olmaz, cavab budur ki, olar. Problem yoxdur. Çünki əslində hətta bu halda iki azan arasında namaz qılmaq da olar olmaz. Əslində olar, amma nə formada olar? Həm də olmaz, amma nə formada olmaz? Yəni, bunu elə etmək lazımdır ki, bir dətə girməyəsən. Nə formada olar, nə formada olmaz. O formada olar ki, ümumiyyətlə, sual budur ki, cümədən qabaq sünnə var ya, yoxdur. Cavab budur ki, cümədən qabaq cümənin sünnəti deyiləsi namaz yoxdur. Yəni, məsələn, zöhür namazıdır. Zöhürdən qabaq sünnə var, sonra sünnə var. Məğribdən sonra, işədən sonra, sübhdən qabaq. Ravatib, məsələn, əsirdən qabaq. Sünnə var, dörd rükət, bu ixtilaflı ki, bu ravatib deyə yox. Məsələn, bəzi alimlər ravatib görürlər onu. Bu mənada ravatib yoxdur. Yəni, namaza bağlı cümədən qabaq sünnə yoxdur. Hətta İmam Buxar rahimahullah, bəzilər bunu dəlil gətirir, səhində bölüm açıb, Sahibul Cəmidə, Sahib Buxar. Bölüm açıb, bölümün adı belədir. Cümədən qabaq və cümədən sonra namaz qılmaq bölümü. Yəni, cümənin ilk və son sünnəti bölümü. Belə bir bölüm açıb. Bunu bəzilər dəlil gətirir ki, bu dəlildir ki, İmam Buxarının o bölümü açmağı. Bilirsiniz də, İmam Buxar rahimahullah əslində mutlaq müctehidlərdən olub. Müctehid olub bu. Baxmaq ki, məsələn, bəzi alimlər, tutaq ki, o alim ki, hənəfi məzhəbində olub, misal üçün, və şafi məzhəbində olub, onlar deyiblər ki, İmam Buxari şafi olub. Həmbəllər deyiblər ki, İmam Buxari həmbəli olub, kimi İmam Əhmədin tələbələrindən. Maliklər deyiblər ki, İmam Buxari maliki olub. Və hərəsi özünə görə müəyyən dəlillər gətirir. Bir də hənəfləri bilmirəm. Hənəflər bunu deyib ya, yox. Çünki İmam Buxari, rahiməhullahın rəy əhlinə mövqeyi birə sərt olub o baxımdan. Və İmam Buxari, rahiməhullahın biz rəylərini haradan bilirik? O, Əs-Sahihul Cəmidə, Sahih Buxari dediyimiz kitabda, o açdığı bölümlər ki var, bablar. O bablardan, o bölümlərdən biz İmam Buxari, rahiməhullahın fıqhını bilirik. Aydın oldu necə? Yoxsa belə fıqhı kitabı yoxdur. Və məsələn, misal üçün Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki Qusrul cümə vacibun alə kulli muhtəlim. Cümə quslu hər buluq yaşına çatan kəsə vacibdir. Bu hədisdə nə başa düşüldü? Deməli, cümə quslu nədir? Həsən. İmam Buxari bu hədisi, bu hədis Səhih Buxaridədir.
O hadisi hansı bölümün altında gətirib bilirsiniz? Cümə qüslunun fəziləti bölümü. Vacib olması bölümü yox. Aydın oldu. Məsələn, bəzi alimlər bundan götürürlər ki, deməli İmam Buxari cümə qüslunu vacib görməyib. Demədi ki, cümə qüslunun vacib olması bölümü. Aydın oldu. Həmçinin də İmam Buxari rahimehullah bunlar fayda üçün qeydlər. Mən biraz ola bilsin uzatdım. Hətta biləsiniz ki, o İmam Buxari rahimehullahın o mən nə üçün bunu qeyd elədim ki, bəzi alimlər İmam Buxarinin o açdığı babı dəlil gətiriblər ki, cümədən qabaq sünnə var. Çünki biz o bölümlərlə, bablarla İmam Buxarinin fıqhını bilirik. İmam Buxari rahimehullah bölüm açıb ki, cümədən qabaq və cümədən sonra sünnə namazı bölümü. Deməli, bu bölümdən belə başa düşülür ki, zahirən İmam Buxari oraydadır ki, cümədən qabaq da sünnə var, sonra da. İndi aydın oldu. Hə, bu düzgün istidlal deyil. Niyə? Çünki İmam Buxari rahimehullah o bölümü açanda o bölümün altında hansı hədisi gətirir? Abdullah ibn Ömər radiyallahu anhuman rəvayətini. Hədisdə qeyd olunur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sübdən qabaq, zöhrdən qabaq və sonra, məğribdən sonra, işadan sonra, cümədən sonra sünnə namazı qılırdı. Hədisdə qeyd olundu mu ki, cümədən qabaq? Yox. Yəni, İmam Buxari o bölümü açmaqla demək istəyir ki, cümədən sonra sünnə var, qabaq yoxdur. Aydın oldu. Çünki eyni ilə bu şeyi bayram namazı barədə də gətirir. Məsələn, deyir ki, bayram namazından qabaq və sonra sünnə namazı qılınması bölümü. Hansı hədisi gətirir? O hədisi gətirir ki, sahabə deyir ki, Allah Resulü aleyhissalatü vəssalam nə bayram namazından qabaq, nə də sonra sünnə qılmırdı. Yəni, bu bölümü gətirməkli məqsədi nədir? Bəyan eləmək yəni yoxdur. Aydındır. Ona görə, cümə namazından qabaq, doğru olan budur ki, cümənin sünnəti, yəni ilk sünnəti, necqiz öyr namazında kimi, bu cür sünnə namazı yoxdur. Bu mənada yoxdur. Ona görə, kimsə bu etiqadla, məsələn, imam minbərə qalxmamışdan qabaq, yəni o imam minbərə qalxanda verilən azandan qabaq və iki azan verilirsə, iki azan arasında bu etiqadla durub namaz qılsa, bu düzgün deyil. Çünki cümədən qabaq sünnə yoxdur. Məsələn, Hənəfi məsəbində cümədən qabaq 4 rükət namaz qılırlar və deyirlər ki, bu cümənin 4 rükət sünnətidir. Və İbn-i Məsud radiyallahu anhudan bir rəvayət gətirirlər ki, sahabə İbn-i Məsud cümədən qabaq 4 rükət qılardı və bu zəif rəvayətdir, səhih deyil. Yaxşı, bəs səhih olan nədir? Yəni, biz dedik, yaxı, cümədən qabaq da sünnə qıla bilərsən. Səhih olan budur ki, cümədən qabaq həd qoymadan, cümənin ilk sünnəti demədən, cümə günü məscidə girən adam, İmam minbərə qalxana qədər istənilən sayda namaz qıla bilər. Bu sünnə. Bu səhih sünnədə sabit olub. Elə İmam Buxari rahimehullah rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mən iftəsələ yevməl cümə, kim cümə günü qusul alar və məscidə gələr, la yufarriq beynəl isneyn, iki nəfərin arasına ayırmaz, yəni bir yerdə oturar, Sümmə yusalli mə kutibələ. Sonra onun qismətinə yazılan qədər namaz qılarsa. Yəni, belə tərcümə edək də. Yəni, qismətinə nə qədər yazılıbsa, ki, verdisə hədsə. Sümmə yusalli mə kutibələ. Yəni, bir həd qoydu. Yox, qismətinə yazılan qədər. İstədiyi qədər namaz qılarsa. İmam minbərə qalxana qədər. Yəni, bu sabitdir. Yəni, bu nə deməkdir? Məsələn, biri girib, Cümə günü məscidə, laf cümənin ilk saatında, hələ imamın minbərə qalxmasına tutaq ki, 3 saat var. O 3 saat ərzində nə qədər istəsə namaz qıla bilər? Ta imam minbərə qalxana qədər. Yəni, nə qədər, nə mənada nə qədər? 10 rükət, laf istəyir 100 rükət. Bax, bu sünnədə sabitdir. Aydındır və bu həmçinin sahabələrin əməllərində də sabit olub ki, Abdullah ibn Abbas, Həmçinin Abdullah ibn Ömər radiyallahu anhuma və digər sahabilər cümədən qabaq namaz qılardılar və uzadardılar.
namazın rükətlərini çoxaldarlar. Aydındır. Sünnə olan bu. Ona görə kimsə bunu bu cür qılırsa, qoy qılsın. Hətta o halda da. O halda da. Yəni azan verilib, amma imam hələ minbərə qalxmıyor. 10 dəqiqədən sonra qalxacaq, hə? Kimsə bu niyyətlə ola bilsin, həmin azandan qabaq da namaz qılıb. 2 rükət, 3 rükət, məsələn 4 rükət cüt sayda. Birdən istəsə namaz qılmaq bu niyyətlə qıla bilər. Hə? Və ya dua etmək istəsə dua edə bilər, yəni deyə bilər. Yəni imam minbərə qalxana qədər o azaddır. Ola bilsin oturub Kəhf surəsini oxuyur. Aydındır? Və imam minbərə qalxdı, qiraətini kəsir və ya dua edirsə duanı saxlayır. Və namaz qılırsa namazı tamamlayır. Bu belə. Dostun Allah.